Güzəştli mənzil sistemi vasitəsilə seçilmiş, ümumilikdə 253 mənzildən 243-ünün öz vəsaiti hesabına ödəniş üsulu ilə alqı-satqısı başa çatdırılıb. Həmin mənzillərdən 29-u güzəştli mənzil sistemi vasitəsilə ilk dəfə olaraq gözləmə qaydasında mənzil seçimi etmiş şəxslər tərəfindən əldə edilmişdir. Güzəştli şərtlərlə əldə edilmiş 243 mənzildən 43-ü bir otaqlı, 137-si 2 otaqlı, 63-ü isə 3 otaqlıdır. Azərbaycan Respublikası Prezidentinin 14 yanvar 2019-cu il tarixli fərmanı ilə Azərbaycan Respublikasının Mənzil İnşaatı Dövlət Agentliyinin sərəncamında olan mənzillərin güzəştlə əldə edilməsi qaydasında edilmiş dəyişikliklərə əsasən agentlik qarşısında qoyulan vəzifələrin icrası davam etdirilməkdədir. Belə ki, Mənzil İnşaatı Dövlət Agentliyinin ilk layihəsi Yasamal Yaşayış Kompleksində yerləşən 253 mənzilin 12 və 14 iyul tarixlərində öz vəsaiti hesabına ödəniş üsulu ilə seçimi həyata keçirilmişdir və ötən müddət ərzində seçilmiş 253 mənzildən 243-ünün öz vəsaiti hesabına alqı-satqısı uğurla başa çatdırılmışdır. Qeyd edim ki, seçilmiş 243 mənzildən 29-u 14 iyul tarixində mənzilləri gözləmə qaydasında seçmiş şəxslər tərəfindən əldə edilmişdir və bu şəxslərdən 25-i mənzilləri gözləmə qaydasında seçən birinci sırada seçən şəxslərdir, 4-ü isə ikinci sırada seçən şəxslərdir. Qeyd edim ki, ümumilikdə mənzil seçmiş şəxslər arasında ən azı 3 il hərbi xidmətdə olan ehtiyata və istefaya buraxılmış hərbi qulluqçular, daha sonra 15 il dövlət qulluğunda qulluq edən, o cümlədən dövlət qulluğunun xüsusi növündə qulluq edən şəxslər, 3-cü sırada isə ən azı 3 il dövlət qulluğunda qulluq edən, o cümlədən dövlət qulluğunun xüsusi növündə xidmət keçən şəxslər təşkil edir. Bununla yanaşı qeyd edim ki, mənzillər öz vəsaiti hesabına əldə edildiyindən agentlik tərəfindən mənzillərin satış qiymətinə əlavə endirimlər tətbiq olunmuşdur və nəticədə vətəndaşlar bir otaqlı mənzilləri 26.933 manata, iki otaqlı mənzilləri 42.887 manata, üç otaqlı mənzilləri üçün isə 58.875 manat ödəniş etmişdilər. Qeyd edim ki, bu seçimdən qalan 10 mənzil isə Yasamal Yaşayış Kompleksində mənzillərin növbəti satışı ilə bağlı elan verildikdə digər mənzillərlə birlikdə satışa çıxarılacaqdır. Qeyd edək ki, bugünədək Yasamal Yaşayış Kompleksində həyata keçirilən mənzillərin satışlarının nəticəsində ümumilikdə 817 şəxs güzəştli mənzilə sahib olub.